Əməkdar artist Rühəngiz Allahverdiyeva 5-də 5-in qonağı olub. Biz az Milli Azad istinadən xəbər verir ki, xanım sənətçinin illər öncə adını açıqlamadığı məşhur Azərbaycanlı qadınla bağlı dedikləri hər kəsi təəccübləndirir. Azərbaycanın tanınmış siması olmuş bir xanıma o zamanlar övladının bəd xəbəri gəlir. Bu xanım da toyda olur. O, Azərbaycanın tanınmış bir şəxsiyyətidir. O xanım deyir, səs çıxartmayın. Qoyun onlar toyunu qurtarsın, sonra onda böyük ürəyə baxın.